2-3. Dağda yayar ay koyunu, gettim başı meyoyunu, tut keçilerin toyunu. Selam olsun eyleşen cana, bizden selam ey olsun eyleşen cana. Evvel bu dünyaya gelen kim oldu? Belki bir soğumuz belə düşünürük ki, İranda türkler ümumiyyətcə Azərbaycanda, Türkmen səhrada və ya Qəşqayistan kəman ustanı Fars məntəqələrdə orada yaşayırlar. Ustanı mərkəzi İranda o cümlə yerlərdəndir ki, yarısından çox cəmiyyətin türklər təşkil edib. Türklər bəlkə min illərdir bu məntəqədə yaşayırlar və öz kültürlərin, fərhəngcilərin hifz eləyiblər. Bu mənim Quli xaləmdir. Bu da Hacı Abbas əmin. Bu münin kişisidir. Güli xalam məktəbxanada oxumağı, yazıb oxumağı öyrənib. O zaman ki bu məktəbxanaya gedərmiş, türk oxuyub. Əlbəttə indi özü də təvzi verir ki, necir oxuyub. Bu cür ki, bəllidir, elə 2 ildə bütün kitabları oxuyub, mulla ki öyrədirmiş. Mulla bir gün deyir ki, dəyə mənim heç nəm yoxdur sən öyrənəyin. Sən hər şeyi ki, qaraydı mənə öyrədə biləm öyrənmişəyin. Dəyə mənim heç nəm yox, git. Farığı təhsil olur. 2 ildə farığı təhsil olur. Hey uyanmayandan axtarırlar. Bəlkə bir kitab, yenə bir türkü kitab tapalarsa mulla oxumamış olsun. Ki bu, buna örgəsin. Nabıqaymış, mənim nəzərim. Məncə ki, bu xaləm bir nabıqaymış. Hənuz da ki, hənuzdur. Xaləm yazıb oxumağı ilə oxur bizə. Kərəmdən oxur, qəribdən oxur, Şahsənəmdən oxur, əmim də oxur. Bəd bundan başqa Qumru oxur, Qumru kitabı oxur, Nuha kitabı oxur. Xəzinətül Əşar şeirlərindən oxur, Kərimi şeirlərindən oxur. Bəd məktəbxana kitablarından da var. Xaləm bu Ənan bu Təlxab şəhərindəki bir zaman Təlxab kəndiymiş. Kəndiymiş, indi şəhər olub. Bu xanımlar ki yığışırlar bu mərasimlərə, bu mərasimdə soxanlıq eləyən o, nəsiyyət eləyən o, danışan bu xanamdır. Xalam da xələci o, türkü, hər şeyi oxuyabilir. Nə matəmdur Hüseyn deyər Hüseyn vay, nə matəmdur aləm deyər Hüseyn vay, şəhid oney zəbu xəncər Hüseyn vay, şəhid oney zəbu xəncər Hüseyn vay. Qalan gül peykəri uryan Hüseyn vay, qalan gül peykəri uryan Hüseyn vay, cəlalindən keçən yekzər Hüseyn vay, Hüseyn vay, nə matəmdur xalqın günü qəradur, ərşu fərşu cəhan matəm saradur. Zərənd, Qaraqan, Qərqabad, Kömican, Məlacird, Xundabad, Şazənd, Aştiyan, Xələcistan, Rudbar və Təfriş o cümlə yerlərdəndir ki, türklər burada yaşayırlar. Hərsətim gönlüm içində, Zərəxşan zülfüm içində, Xan təhər getdi, sandıq içində illər dəryanlar. Baş götürüm hərə, baş götürüm gedim hərə, tapılmaz dərdimə çarə, zöyrə xan təhərə qərə, İngillər dərya İngillər. Hər sətim göynümü içində, Zərəxşan zul pumpi içində, Xan tahar getdi sandığı içində, İngillər dağlar İngillər. Bu da burada tükəndi, getdi. Adım Gül Zeynəb. Gül Zeynəbdir adım. Babam Muhammed Qasımdır. Şorsuda, ya hemen Təlxabda yaşıyor. Bəli, bəli. Təlxabda yaşamışam. Elə mən o dillərdə Zəncan kitabını oxumuşam, biləmə, hər nə deyim. Sən türkünü hardan öyrəşmisən, bizim türkümüzü? Sizin türkü bizə kitab oxumuşam, dediyiniz Azərbaycanı kitabını.
Türkçü başarırsan. Böyle, böyle. Türkçü başarırım. Helen Fars. Bizimle biraz Halacı danıştı. Bizimle. Halacı dilində danıştı. Halacı türküsündə. Ha. Bizimle danıştı. Hey, benim ahımdım Mulla Mahmud attım. Varrattım onu yani. Mulla Mahmud. Mulla Mahmud attı. Varrattım onu yani. O beni sabahtar etmiş. Nenem sabahtar attı. Maderime. Maderim sabahtar idi. O olmuş varmışam. Ben sabahtar olmuşam. Ne yazaydım, her yazıcı. Hem Farsı okuysan, hem Türkçü okuysan, hem Xalac türküsünü okuysan. Böyle. Yapışmış ləx dələx dəğan yüzümdə, nə Zeynəb nə Səkinəm var gözümdə, nə yox yadım dələb teşnə əyalim, nə obladu, nə canu mülk malim, mənim fikrim qəmi ümmətdür. Qəmi ümmətdir, ümmət, onlar qəmi çəkməsin, rüzi qiyamət. 20 nəfər, 15 nəfər cavan, qocala gəlmədi çoxa, cavanlar. Gedərdi, bir xərməncə deyərdik, beyran qabağı, xərməncə deyərdik, xərmənlərdə gəlirlər. Zənanlar ayrı oynardılar, mərdanlar ayrı. Deyərdi, kablonu yürüyük, gəlin. Kablonu gələn də bir 20 nəfər bir-birdə anlar. Hər kəsə bir ağaç bucu verirdi. Biri mulla olur, ha? Biri mulla olur, qabaqdan gedərdi. Bucu gedərdi, bala bala bucu yer. Gedərdi o, baxardı bunları. Görürdü ki, bunlar biri, məsələn, ağacı bucu yürütürdü. Bir dənə ağaç vurdu mu dizindən. Gəlirdi, görürdü, bir bura gedərdi, bir iki doğururlar o. Diğer bir şəlbanın bir tane çək yuxarı. Bu bir tane çəkərdi bucu, bucu yer. Ula gəl, tamam bucu yer gəlir. Səhər körgən çıxın, gözüm sultanını Didim sultan mı sən, o dedi yak yak Səhər körgən çıxın, gözüm sultanını Didim sultan mı sən, o dedi yak yak Gözleri yalqınlı, kulları xınlı Dedim çolpan mısın, o dedi yak yak Bunlar şimdi Farsi danışırlar. Alam benim nevem var, uşağım var. Benimle Farsi danışırlar, balacalar. Dedi babacı, koca buydu, koca nefte buydu. Ama evvel yok, uşağıydık biz. Kadımda böyle bir şey vardı, siz de Farsi danışardınız. Hayır, hayır, yok idi. Farsat uşaq görür 18 yaş idi ki xidmətə deyərdi ki dəstirat sit kodumə deyərdi mən farsı bələdi istəmə. Bilməzdi. Dəstirat budur ya bu. Deyər dəstirat səbi yer bala görürdü buna parır. Edim xidmət eləmişəm 26 ay. Kullan xələc idi, türk idi xələc. Bunu artırmalıyam ki bu məntəqələr bir dənə böyük məsələlə üzbəyüzdülər ki o da asimilasiyondur. Yəni burada Taza nəsl uşaqlar ki, dünyaya gəliblər və boya başa çatıblar, bunlar daha öz hüviyyətləri və fərhəncilərindən uzaq düşürlər. Yəni, daha öz ana dillərində şərait yoxdur, örgəşsinlər, təsiri, risanələr, medyalar ya amuzuş umumi ki vardı, orada bir cür ədəm oğullar farsizə olurlar. Ya mühacirət ki, burada işsizlik səbəbi ilə, burada türkçülər məcbur olurlar, mühacirət eləsinlər. Ayrı şəhərlərə, min cümlə Quma və ya ərz edim ki, Tehrana. Orada da fərhəncilərin və dillərin əldən verirlər. Xəttinə bax, mulla yazardı, kitab verirdi belə. Hayır, bu da böyük xaləm xəttidir. Bu da, bu kimin xəttidir? Bacı xətt, xaləm. Bu da bunun bacısı ki, yəni mənim xaləm, xaləm olan rəhmətə gedi, bunun xəttidir. İyi, bunun xəttidir. Fizdə, adı Fizdə idi. İyi. Gözəl xətti var imiş miydi? Bağın gözəl xətti qəşəng imiş. Əlaqələri vardır, çalışıblar, türkünü öyrəniblər təziyyəyə görə. Əngizələri budur ki, ya, mən əgər duhanı oxuya biləm, icazə verirlər ki, təziyyədə oxuyam. Təziyyəyə cavanların çox əlaqələri var oxuyam. Amma əgər bu, bizim kəndimizdə türk dili məşhur olsun, türk dili şayə olsun, təbliğ olsun, bu müsabəqə qoyasınlar. Deyirlər ki, hətta şeylərini
Elbette ki cavallarımız teşvik olur. Türk dilinde okuyabilirler. Elan çün terziyeye fakat teşvikdirler. Terziyeni okuyabilirler. Gördüğün yaşlı insanlar değiller. Seni yıkalayın koruklu kitabını evvelden ta ahırını ezberiymiş. Çok da yakını okurmuş. İndi elan, ben bilmiyorum, indi bir katesini belettir okuya, yazında çıkayıp, çıkmayıp, müntesifanın kitabı yoktur. Ben kabul veririm kaleme ki, bu sefer gittim Tehran'a, bu kitaphaneden bir tane koruklu kitabını, Türk yazıp kaleme getireyim. Kızır, diyen ne gözlerden yoruydu şu kasıran, bu gamli göynüme ne deyim gülüm. Yetti kardeş, 11 aydır davada, bu gamli göynüme ne deyim gülüm. Uzaktan gördüm gaya seri, olduğum cemalin yaya seri. Bir bu şabir muhtaya seri, bu vardır günümde yıkanım. Oğlandan uşmanaya merbut, her cahiler damayenin tut. Bu şairi ne zek ne but, ne vardır gününde yoklayan. Gellem otağı gezerem, Şam'a maytağdan üzerem. Koruk izin puyu zarayım, bu vardır gününde yıkanım. Benim otağım gezilmez, Şam'a maytağdan üzülmez. Koruk senidir poyuz zulmaz, ne vardır gününde yoklayan. Kasırdan çıkan daya yor iki yoldu, perin bu cahedeler hayana gider. Sağcada giderey, imdada gider, solcada giderey, Allah bilencek. Bu da bir okumak, bu Şah İsmail'den dedim. Aşağı. Nigarin şiirin dilleri, bağrıma batıp milleri, uzak uzak menzilleri, özü tek gide tek gide. Ey vezni yer nigar ağlar, göksün isal çapraz ağlar, men gitmesem garab ağlar, özü tek gide tek gide. Takı yardım çeyi Ali İsmail. Koroğlu kitabını getir okuyayım. Canım oğlan ey her meclise var anna var anna. Yaxşı otur ey yaxşı danış yaxşı gül. Can ey can yaxşı otur ey yaxşı danış yaxşı gül. Dinlirseler ey marifetten ver haber ver haber. Desin barikallah oğlan yaxşıdır. Yaxşıdır desin barikallah oğlan yaxşıdır. Ne yaxşı olardı ki burada bir şərait olardı. Bu türklər öz fərhəngcilərini saxlayardılar. Necə ki eləyə biliblər ayini məzhəblərini hifz eləsinlər və gözəlcə saxlasınlar nohələrin. Eləyə bilərdilər ki burada da dillərini hifz eləsinlər. Nəğilləri var bunların, aşıq oxumaqları vardı bunların. Vəli getdiqcə aradan gedir. Bu bir təəssüf elədici bir şəraitdir. Hey geçər dövrən ay belə qalmaz. Geçər dövrən ay belə qalmaz. Şadol gönül ay nə məl olsan. Şadol gönül ay nə məl olsan. Hay kocalanna cevan olmaz, kocalanna cevan olmaz. Şadol gönül eyne mal olsan, şadol gönül eyne mal olsan. Bu dedi yok ya. Seher körgen çıkıp, gözüm sultanını. Dedim sultan mı sen? O dedi yok yok. Gözleri yalkınlı, kolları hınlı. Dedim çolpan mı sen? O dedi yok yok.